أنت تدعوهم ربنا ربهم حقاً أنت في الطريق بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على أشرف الأنبياء والمرسلين عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين أما بعد فَبِذْ دَوْمَئِرِهِ إِبْنِ كَيْمٌ رحمه الله تَدْوَى دَوَى كِتَابًا və təbii ki biz kitabı müəyyən qədər oxuduq və bu kitabın nə məqsədlə yazıldığını kitabın əvvəlində qeyd elədik və kitab İbnə Qeyyim Rəhiməllahın və İbnə Qeyyim Rəhiməhullahə verilən bir sual üzərində yazılıb və Şeyx Rəhiməhullah ona verilən sualı bir kitabla cavablandırıb. Və kitabın da adı dərd və dəva qoyub. Və dərd və dəva qoymağının səbəbi də sual verən insanın xəstəliyə tutulması idi. Təbii ki, o xəstəlik indiki insanların ağlında olan o xəstəlik deyil ki, hansı ki onun həkimə ehtiyacı var. Xəstəliyə tutulan insanın xəstəliyi ə insanın dini ilə, etiqadı ilə bağlı olan və insanın şəhvətləri ilə və şübhələri ilə bağlı olan bir məsələdir. Buna görə də İbnə Qeyyim Rəhiməhullah bu məsələyə dini tərəfdən və şər'i tərəfdən cavab verib. Və biz gəlib bu kitabın 78-ci fəslindən çatmışıq və Şeyx Rəhiməhullah buyurur şu faslun məfsədu'l qətl və ismu fa'ilihi Yəni insan öldürməyin fəsadı və onu öldürənin günahı. Nə sorəx buyurur şü və ləmmə kānat məfsədətul qətl. Hədihi l-məfsədəta qala Allahu təala. Əgər qatilin yəni fəsadı qətl eləməyin, öldürməyin fəsadı bu cürdüsə, o zaman Allah təala buyurur ki من أجل ذلك كتبنا على بني إسرائيل أنه من قتل نفسا بغير نفس أو فساد في الأرض فكأنما قتل الناس جميعا ومن أحياها فكأنما أحيا الناس جميعا الله تعالى وتعالى. وبدلش لبز إسرائيل وغلرنا يصدق كي كيم حقصز بير nefsi öldürerse حقصز Bir nəfsə qəyyarsa o sanki yer üzərində olan bütün insanlara bütün insanları öldürmüşdür. Və kitabda bu ayənin yeri Maida surəsi 5-ci ayə yazılıb, lakin doğru olan budur ki, Maida surəsi 32-ci ayədir. Və Allah Taala bir nəfsə öldürəni sanki bütün nəfsləri öldürən kimi saymışdır. وَيَنَزَّلُ عَلَيْكُمْ رَحْمَةً مِّنَ اللَّهِ وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ قَد أَشْكَلاَ فَهْمُ هَذَا عَلَى كَثِيرٍ مِنَ النَّاسِ بُآیه‌nin fəhmi, başa düşülməsi insanların çoxuna qaranlıq qalmışdı. وَقَالُوا مَعْلُومًا أَنَّ إِثْمَ قَاتِلٍ مِائَةٍ أَعْظَمُ عِندَ اللَّهِ مِنْ إِثْمِ قَاتِلِ نَفْسٍ وَاحِدَةٍ. فONLAR demişdilər ki, biz bilirik ki, məlumdur ki, 100 nəfəri öldürən 1 nəfəri öldürən kimi deyil. Necə ola bilər ki, 1 nəfəri öldürən sanki dünyada olan insanları öldürən kimidir? Və onu ölümdən qurtaran sanki dünyada olanları ölümdən qurtaran kimidir. Şeyx Rəhiman Allah buyurur ki: "Və onlar zənn etdilər ki, onun təşbihi günahın miqdarında, bəlkə də cəzasıdır." Yəni onlar elə zənn etdilər ki, Allah Taala burada günahın miqdarından və ya cəzanın miqdarından danışır. Onlar o cür zənn etdilər. Və lafz uləmm yədullu alə haza. Ləfs isə ona dəlil deyil, yəni ona dalalət edilmir və layizam min teşbih al şey, şey bi al şey axzuhu bi jami ihkamih yani bir şeyin bir şeye bənzədilməsi o demək deyil ki o şeyin bütün hökmlərini özündə əhatə eləyir yani şeyx demək istir ki o demək deyil ki bir nəfəri öldürən 100 nəfəri öldürən ikisi də eyni günah daşıyır xeyr 100 nəfər öldürən daha çox günah daşıyır allah təala günahın miqdarında onları bənzətməmişdi və ya cəzanın miqdarında onlara bənzətməmişdi lakin onların yəni o insan öldürməyə cəhd eliyənin, haqsız yerə insan öldürməyə cəhd eliyənin eee qətlin əslində, yəni qətlə meylli olması da sanki o bütün bütün insanları öldürə bilər. Sanki o bütün insanlara təcavüz edə bilər. O cəhətdən bənzətmişdi ki, bir insan öldürən sanki bütün nəfsə öldürüb. Və sonra Şeyx Rəhiməlla izah eləyir ki, Və qad qala taala Allah təala ta ta buyurub ki, "Kəənəhum yevmə yəraunəha ləm yəlbəthū illə əşiyyatan aw duhāha." Allah təala Cəhənnəm əhlindən danışır və buyurur ki, onlar qiyamət gününü və əzabı gördükləri zaman onlar elə zənn edəcəklər ki, elə düşünəcəklər ki, bu dünyada sanki bir az bir az qalmışdılar. Və Allah Taalanın onları bu cür vəsf eləməsi ki, onlar bu dünyada sanki biraz qalmışdılar, o demək deyil ki, onlar bu dünyada biraz qalmışdılar. Xeyr, onlar bu dünyada ömür sürmüşdülər, həyat yaşamışdılar, biri 60, biri 70, biri 80 və lakin Allah Taala onların hamısının həyatını yəni günün bir parçasına bənzətdir. Yəni bu bənzətmə o demək deyil ki, yəni miqdarda bənzətmədir lakin həqiqətən də dünya əhli üçün axirət həyatının yanında dünya həyatı sanki bir gündən bir parçadır. Necə Allah təala həmişə buyurur ki: "Kəənəhum yəuma mə yərunə məyə'ədun ləm yəlbəsu illə sa'ətin min nəhar." Onlar, yəni onlara vəd olunanı, yəni cəhənnəmi və ya əzabı görəndən sonra onlara vəd olunanı görəndən sonra Onlar elə biləcəklər ki, onlar gün ortadan 1 saat yaşayıblar. Yəni gün ortadan gündüzdən bir vaxt yaşayıblar. Halbuki o cür olmayıb. Allah Taala lakin dünya həyatında olan insanları onlar ki, cəhənnəm əzabını görəcəklər, onlara bənzədib dünyada sanki bir gündüz və sanki gündüzdən bir neçə saat yaşayanların e, miqdarına bənzədib lakin o demək deyil ki onlar o qədər yaşayıblar. və zalikə la yucibu an nubthuhum fi dunya inma kana hada almiqdar. Bə şeyx icrahiməllah bu o demək deyil ki onlar bu dünyada bu qədər yaşayıblar. Lakin Allah təala bənzədib. Necə ki bənzədib ki bir nəfsi öldürən sanki bütün nəfsi öldürmüş kimidir. Və həmçinin peyğəmbər sallallahu alayhi və sallam buyurmuşdur və bilmək lazımdır ki, Şeyx İbn Qeyyim Rəhiməhullah indi izah eləyir. İzah eləyir ki, yəni bu bənzətmələr o deməyə deyil ki, eynidir. Lakin bənzətmə burada e, o işin əslindədir. O işin əslində Allah təala bənzədib. O işin əslində Allah təala bənzədib və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, "Və mən sallaləl fəcrə fi fə cəmaətin fəkənnə məqama ləylə kullə." Kim Süb namazını cemaatla qılsa sanki bütün gecəni namaz qılıb. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hədisin əvvəlində buyurur ki, "Mən sallaləl-işa-a fi cemaatən fəkənnəma qama nusfəl-lail." Kim işa namazını cemaatda qılsa sanki gecənin yarısını qılıb. "Va man sallaləl-fəcrə fi cemaatətin fəkənnəma qama l-lailə kullə." Və kim sübhü cemaatla qılıbsa sanki gecəni, bütün gecəni ibadat elayıb, ey məal-işa cəmaətə filavzin axır hamsini bir rivayətdə gəlib ki süp ilə nişanı cəmaətdə qılsa sanki bütün gecəni ibadət eliyib. Yəni bir insan süp ilə nişanı cəmaətlə qılsa gecə ilə ibadət etmiş kimi, yəni gecəni ibadət etmiş kimidir. Amma o deməyə dəyl ki gecəni ibadət eliyib. Onun kimidir. Amma o deməyə dəyl ki onlardadır və ya onlar kimidir. Yəni onlarla bərabər hansılar ki gecə qalxıb namaz qılırlar, o deməyə dəyl ki Onlarla eyni dərəcəlidir. Salnız onlar kimidir. Necə peyğəmbər sallallahu əleyhi və səlləm deyib. Və ya həm eşə namazın cemaatla qılan, gecənin yarısına ibadat eləyən kimidir. Amma həm gecəni ibadatla keçirən, həm də səbhi və eşəni cemaatda qılan şək yoxdur ki, səbhi və eşəni cemaatla qılıb gecə ibadat eləmeyəndən xeyirlidir. Çünki o daha artıq əməllə gəldi. Lakin səbhi cemaatda qılan, eşəni cemaatda qılan ona bənzəyir. Peyğəmbər sallallahu əleyhi və səlləm gecəni ibadət edənə bənzətmişdi. Və sonra Şeyx Rəhiməllahu bəyri ki, "Nə qəyim və əsrahu min haza qəuluhu sallallahu alayhi və səlləm: Mən samə ramazana və ətbahu bi sittin min şavala, fəkənnə mə saməd dəhrā." Peyğəmbər sallallahu alayhi və səlləm buyurmuşdu ki, kim Ramazan ayını tutsa və ondan sonra 6 gün Şəvvaldan tutsa, sanki bütün ili oruç tutub sanki bütün ili oruç tutub. Bir insan Ramazan ayını oruç tutsa və sonra 6 gün Şəvvaldan tutsa, sanki oruç tutmuş kimidir bütün ili. Amma birdən bir nəfər həm Ramazanı tutsa, həm Şəvvalı tutsa və həmçinin başqa il arzında olan sünnələrə əməl etsə, təbii ki, birincidən üstündür. Amma birinci hansı ki Ramazanu tutub və Şəvvalı tutub o sanki bütün ili oruç tutmuş kimidir. Amma oruçları tutan və sonra nafillərlərə əməl edən təbii ki, o üstündür. Yəni burada miqdar bənzədilməyib. mükafat bənzədilməyib. Lakin bənzədilib ki, əməlin əslində sanki o da o cür etmiş kimidir. Sanki o cür eləmiş kimidir. Və Allah təala buyurur ki, bir nəfsi öldürən sanki bütün insanları öldürmüş kimidir və bir insanı xilas eləyən sanki bütün insanları xilas eləmiş kimidir. Və qəvluhu sallallahu alayhi və sallam həmçinin Allahın rasulu sallallahu alayhi və sallam vurmuşdu ki, mən qara aqulhu vallahu ehad fəka ănmə qara əsul üçəl quran. Kim qulhu vallahu ehad, yəni İxlas surəsini oxusa, sanki Quran'ın üçdə birini oxumuşdur. Yəni Quran'ın 3də birini oxumaq başqadır. İxlas surəsini oxumaq başqadır. Lakin kim İhlas surəsini oxusa, sanki 1/3-ünü oxuyub. Amma o deməyir ki, o 1/3-ünü oxuyub. Yəni həm İhlas surəsini oxuyan, həm Qurani 1/3-ünü oxuyan şək yoxdur, təkcə İhlas surəsini oxuyandan üstündür. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm bənzədib ki, sanki elədir. O adam sanki elədir. Və bu adam elə ilk ki, kimsə İhlas surəsini 3 dəfə oxusa, Qurani xətm elədi. Çünki bir dəfə oxusa sanki Qurani 3 dəfə oxuyub. Yəni bu deməkdir ki, üç dəfə oxusa sanki Quranı xətm elədi. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm burada bənzətmişdir ki, sanki onun kimidir, o əməli edən kimidir. Amma həqiqətdə isə elə deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm burada məsələnin əslini bənzətmişdir. Və sonra Şeyx Rəhiməllahu bürü ki, "Və məlumun anə səwab fā'ili hādhihi l-əşyā' lā yəbluğə səwāba l-mutəşəbbih bihi." feyakunu er rahimehullah buluk ki feyakunu qedrehuma sawa. Vasorux şeyx rahimehullah buluk ki həqiqətən də məlumdur ki bu şeyləri eləyənlər, yəni bu əməlləri gecə qalxan, orucdar tutan, Qurani kəmşə-kamil oxuyan ona bənzədilən insanla bir deildir. Və onların feyakunu qedrehuma sawa, yəni onların qədri də bir deyil. Vəlâu kənə qədru əs-səwabə səwəən ləm yəkun lilmussəllil əşə vəl-fəcr cəmaətan fi qiyamil-layli menfəətun ghayrət təb vən-nəsbə Şeyx rəhimləllahu bərəkə əyəllərim onların əcri mükafatı eyn olsaydı o zaman işanı və sübhü cəmaətdə qılıb gecədə namaz qılana yorğunluqdan başqa heç nə qalmazdı Yəni onun əməli boşdur ki gecə namaz qılmaq çünki işayla sübhü cəmaətdə qılıb sanki gecəni ibadat eləmiş kimidir də Əgər səwabın miqdarında bərabərlik olsaydı o zaman gecə qalxıb qulan ancaq özü üçün yorğunluq saxlayır. Özü üçün yorğunluq qazanır. Səwab yox. Əksinə gecə qalxan ibadat edilən təbii ki daha üstündür. Və sonra Şeyx Rəhmanullah vurur ki, "Və, mə və, rəsulihi, və mən utiya ahdun ba'da al-iimani afdalu min al-fahmi an illahi wa rasulih. V zalika fadlullah yu'tihi man yasha." Və sonra Şeyx Rəhmanullah vurur ki, həqiqətən də İnsanın iman nemətindən sonra Allah tərəfindən ona verilmiş ən gözəl nemət Allah və Rəsulunu başa düşməsidir. Və bu da Allah talanın lütfüdür. İstədiyinə verir. Həqiqətən də insan iman nemətindən sonra qazandığı ən gözəl nemət Allah və Rəsulunu başa düşməkdir. Və necə görürsüz ki, bəzi insanlar iman nemətini dadıblar, hidayət olublar, doğru yoldadırlar, lakin Allah Rəsulunu başa düşmürlər. Allah Rəsulunun qəsdini, muradını anlamırlar. Allah rəsulunun hədislərini düzgün yazmırlar, düzgün e, şərhləmirlər. Və insanları hədislərlə anladılar, Peyğəmbər sallallahu əleyhi və hədisləri ilə. Və onlardan bidətəhli xvariclər, Muatazilələr, Qədəriyyələr, Cəhmilər və s. başqa firqələr hansılar ki, onlar zəlalətə təhdidlər. Və onlar da e, iman nemətinə, ümumən hidayətə nail olublar, lakin Allah və Rəsulunu bəşa düşməyiblər. Ona görə şeyx Rəhiməllahu bəyürür ki, Allah və Rəsulunun Allah və Rəsulunun muradına başa düşmək iman nemətindən sonra qul üçün verilən ən gözəl nemətdir. Sonra şeyx Rəhiməllahu bəyürür ki, "Fə in qīla əgər değilsə ki, fə fəyə şeyin vəqəət teşbihu beyna qatilin nəfsin vāhidatin və qatilin nəsi cəmiə". O zaman şeyxli şeyx Rəhiməllahu Allah sual verisə ki, bəs o zaman Allah təala nəyə bənzətmişdi? Bir nəfsi öldürənlə. Yəni bir nəfsi öldürənlə ə bütün insanları öldürən nəyə görə bənzətmişdi Allah təala? Nə üçün bənzətmişdi? Qı ilə deyər ki, fi vucuhin mutaaddide. Yəni müxtəlif yönlərdən, müxtəlif tərəflərdən bu məsələyə cavab vermək olar. Ahaduha onlardan birincisi annə kullam minhum asin lillahi və rasulih. Muxalifun liəmri, li amri, mutaarridun li uqubatihi. Laşehrahumullah bi ru'ku və biz deyirik ki, hər ikisi bir nəfsi öldürən də, bütün insanları öldürən də Allah va Rasuluna asidir. Allah va Rasuluna asidi və Allah va Rasulun əmrinə mukhalifdir və cəzaya ərz olunacaq. Yəni cəzaya məhkum olunacaq, cəzaya atılacaq. V kullum minhum qad ba'a bi ghadabillahi və la'natihi və istihqaqil xuludi fi nari jahannam. V hər ikisi, yəni hər bu əməli edən insan Allah talanın qəzəbinə məruz qalır lanatına və həmçinin cehennəm oduna girməyə haqq edir. Və sonra şeyx Rəhmanullah buluş və adə lehü əzaben əzima. Allah təala onun üçün əzəmətli əzab hazırlayıb. Və innamə ət-təfavutu fi darakātil əzab, lakin onların fərqləri cehennəmin aşağı qatlarında və aşağı qatlarında olan dərəcələrinə uyğun olacaq. Yəni məsələn, şeyxti deyirik ki, bir nəfəri öldürən də cəhənnəmdir, cəhənnəm əhlidir. 100 nəfəri öldürən də cəhənnəm əhlidir. Bunlar hər ikisi cəzada, əzaba dözə bilməkdə eynidilər. Lakin cəhənnəmdəki əzabları fərqlənəcək. Biri 100-ün öldürdüyünə görə, birin, biri birin öldürdüyünə görə. Və Allah Taala onları ədalətiylə e, müəmmel edəcək. Fəleysə ismü men qətələ nəbiyən və imaman adilən və aliman yəmrü nəsə bil qistə kə ismü men qətələ men la yəbə le min ahadən nəs və şeyx rəhəməllahu bəru ki yani peyğəmbər öldürən və ya ha hakimi öldürən ədalətli bir hakimi öldürən alimi öldürən o alim ki insanlara xeyri nəsihət eliyir insanlara xeyri örgədiyir onu öldürənlə adi bir insana öldürənin günahı bir deyil Təbii ki, peyğəmbəri öldürməklə adi bir insanı öldürmək eyni deyil günahda. Və lakin hər ikisi nəfsə Allahın haram bürdüyü nəsə qıyan insandır və hər ikisi Allah və Rəsuluna asi dir və hər ikisi əzaba arz olunacaq və hər ikisi Allahın lənətinə və əzabına, cəhənnəminə layiq olacaq. Lakin onların dərəcələri cəhənnəmdə fərqlənəcək. Təbii ki, peyğəmbəri öldürənlə adi bir insana öldürən bir deyil günahda lakin hər ikisi insan qatili sayılır. Və sonra Şeyx Rəhiməllah buyurdu ki, ikinci əs-sani annahuma sabaun fi istihqaqi izhaqi nəfs. Onların hər ikisi nəfsə qıymaqda, yəni eynidilər. Hər ikisi nəfsə qıyıblar, yəni Allah təalanın haram elətdiyi, haram buyurduğu nəfsə qıyıblar. Əs-salisu üçüncü annahuma sabaun fi الجراءة على سفك الدم الحرام، ما حرام نفسي، اللهم حرام بوردوك فإن من قتل نفسا بغير استحقاق بل لمجرد الفساد في الأرض أو لأخذ ماله فإنه فإنه يتجرأ على قتل كل من ظفر به فأمكنه قتله فهو معادٍ لنوع إنساني، شيخ رحمه الله بوردوك Həqiqətən də kim bir nəfsə qıyarsa haqsız yerə haqsız yerə onu öldürərsə, onun malını alarsa və yaxud da ona qarşı cürət edərsə öldürməyə və o sanki insanlığa qarşı, yəni insanlığı öldürməyə cəhd eləyir. Ona görə də Allah Taala bir nəfsə öldürənə sanki bütün insanları öldürmüş kimi vəsf eləmişdi. Və sonra Şeyx Rəhimanla buruşma minha o yəni qatil və ya fasid və ya zalim və ya asi kimi adlandırılır bir nəfəri öldürdüyü üçün. Necə ki, bütün insanları öldürməsi ilə belə adlandırılır. Şərhəminullah bürüşü bir nəfəri öldürən də qatil sayılır, fasik sayılır, zalim sayılır, Allah'a asi sayılır. 100 nəfəri öldürən də Allah'a asi sayılır. Yəni adlarında eynilər. Lakin günahlarının dərəcəsində fərqlənirlər. Cəhənnəmdə olan yerlərinə görə fərqlənirlər. Və burdan fayda çıxır ki, günah insanlara pis ad gətirir. Yəni məsələn, içki içənə deyirlər piyan, zinakarə deyirlər zinakar, oğruya deyirlər oğru, adam öldürənə deyirlər qatil, cani. Yəni günah hansı elə bir günah yoxdur ki, insan ondan yaxşı ad qazansın. Ya yaxşı ad ona yaxşı ləqəb gəlsin. Günahlar insana pis adlar, pis ləqəblər gətirir. Amma salih əməllər isə insana gözəl adlar gətirir. Məsələn, insan oruç tutandsa deyirlər oruç tutandır. Və ya namaz qılandır. Və ya salihdir. Yaxşı insandır. Valideyninə baxandır. Allah yolunda xəjliyəndir. Və sər və elə axır yaxşı sifətlər. Hansı ki, iman insana o adları gətirir. Lakin ola bilər, bəzi insanlar iman əhlinə bəzi addlar qoysunlar. Necə eşidirsiz bəzi addlar onlar ki, Allah və Rəsulunun yolun gedirlər, onlar üçün deyirlər, bu zərər verməz. Əgər zərər versəydi peyğəmbərlərə zərər verərdi. Çünki peyğəmbər sallallahu alayhi və sallama sehrbaz deyirdilər, kahin deyirdilər, günahkar deyirdilər, söz oğurlayan deyirdilər, dəli deyirdilər bəsadə və vələ axır lakin o sözlər sayılmır çünki insanın haqqında deyilən söz əgər xeyirəhlindən gəlirsə xeyirəhlindən gəlirsə o söz mötəbər götürülür amma fəsad əhli böhtan əhli şərəhli insan haqqında nəsə deyirsə o sayılmır nə insanlar qatında nə də Allah qatında Allah qatında sayılmaması daha layiqdir və sonra şeyx Rəhimanullah buyurur ki və minha Allah təala həminin bu e, fərqlərdən biri də odur ki, ənnəllahu subhənahu və təala cəala al-mu'minīna fī tawaddühim və tarāhum və təvassulihim kal-casadil vāhidi izhtakā minhu udwun tadā'a lahu sāirul casadi bil-hummi və-səhr. Şeyx Büləşrahimullah Allah, Allah təala möminləri bir-birlərini sevməkdə və bir-birlərinə rəhimli olmaqda və bir-birlərinə münasibətli olmaqda bir cəsəd kimi eləmişdir. Əgər o cəsədin bir üzvü şikayət eləyərdisə, o biri üzvlər də şikayət eləyərdi. Əgər ağrı olardı, so biri üzvlər də, o biri bədən üzvləri də ağrıyardı. Və həqiqətən də belədir. İnsanın bir yer ağrıyanda bütün bədən ağrıyır və bütün bədən ona görə əziyyət çəkir. Baxma ki, bir yerdən ağrı var və ya bir yerdən bədənə ziyanlı təsir var, lakin bütün bədən narahat olur. Və Bir mömini də öldürmək sanki bütün möminləri, bütün insanları öldürməkdir. Çünki təsir eləyir onun, onun ölümü insanlara. Həmçinin Şeyx Rəhmallahu bürü ki, bu da bənzətmələrdəndir. Necə peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, mömin bir cəsəd kimidir. Əgər bir üzvü ağrırsa, o biri üzvlər də şikayət eləyər, yəni ağrıyar. Başra Şeyx Rəhmallahu bürü ki, "Fa iza atlafa al-qatil min hadha al-jasadi udwan fa ka'annama atlafa sa'ira al-jasadi." وآلم جميع اعضائه. وdir qatil insanın bədənindən bir üzvü yaralayarsa və ya tələf eləyərsə, sanki bütün bədəni tələf eləmiş olar. Və bütün üzvləri tələf eləmiş olar. فمن آذى مؤمنا واحدا فكأنما آذى جميع المؤمنين. Kim bir möminə əziyyət verərsə, sanki bütün möminə bütün möminlərə əziyyət verib. Və sonra Şeyx Rəhiməllahu bürücü e, o o va Şeyx Rəhiməllahu bürücü va fi adha jamiil mu'minin adha jamiil nas va bütün möminlərin əziyyətində yəni insanların əziyyəti var fa inna allahe innema yadfa'u an-nasi bil mu'minin allazina beynehum allah taala insanları onların içində olan möminlərə görə saxlayır va iza ul hafir iza ul mahfur hamshin yani qoruyanı keşik çəkəni ona əziyyət vermək onun qoruduqlarının əziyyət vermək idi وَقَدْ قَالَ اللّٰهُ تَعَالَى وَقَدْ قَالَ صَلَى اللّٰهُ عَلَيْهِ Allah Resulü sallallahu aleyhi ve sellem buyurmuştu ki لَا تُقْتَلُوا نَفْسٌ ظُلْمًا بِغَيْرِ حَقٍ إِلَّا كَانَ عَلَى بِنَ آدَمَا الْأَوَّلِ كِفْلٌ مِنْ دَمِهَا لِأَنَّهُ أَوَّلُ مَنْ سَنَّ الْقَتْلَى Ve buyurur ki Peygamber sallallahu aleyhi ve sellem kim zulüm ederek haksız yere birini öldürerse Adem evladının birincisine Yəni hansı ki Adəm övladının Adəmin iki oğlundan biri o birisini vurur, öldürür və deyir öldürənə günah yazılır. Çünki bu işin əvvəllin o başlamışdı. Və sonra Şeyx Rəhiməllahu bürücü və ləm yəcū və ləm yəcī hāzə l-və'du fi awwal zān və lā awwal sārikum və lā awwal shārib l-miskr. Şeyx Rəhiməllahu bürücü e, bu şey birinci zina edənə, birinci oğurluq edənə muskir, yəni birinci sarhoş içki içki içən üçün gəlməmişdi. Yəni kim birinci, kim sarhoş sarhoş içki içki içsə, onun günahı falan kəsədir. Kim birinci zina etsə, onun günahı falan kəsədir. Deyə belə bir hədis yoxdur. Amma kim bir insana öldürsə, onun günahı Adəmin oğlanlarından, övladlarından biridir. Çünki ən birinci qətli başlamışdır. Deyə hədis var. Peygamber sallallahu əleyhi və səlləmə. Wa in kana awwalul mushrikin qad yakunu awla bi zalika min awwal qatil. Əl-Şeyx rəhməhullah bərəkə ehtimal var ki, ən birinci şirk edən, Allaha şərik qoşan ola bilər ki, yəni bu e, sinifə daxil olsun. Yəni bütün şirk edənlərin günahı onun üzərinə gəlsin. Li'annahu awwalun sanna'sh-şirke. Çünki o ən birinci şirk edəndir. Vali hada ra'an nabiyyu sallallahu alayhi və səlləm Amr ibn Luhey الخزاعي يعذب بعذاب بأعظم الأذاب في النار أديت سنك بيغمبر صلى الله عليه وسلم لحي عمر عم عم بن لحي الخزاعي. جهنم ده جُرْدُ يعني أن أزمت لي أزابا دوشار olur بِمَنْ بُخَالِ ومسلم الشيخ الله لأنه أول لأنه أول من غير دين إبراهيم عليه السلام İbrahim alayhis salamın dinini dəyişən ilk adam olmuşdur. Yəni İbrahim peyğəmbər təvhidə, tək Allahlığa çağırdı, o isə Allahın dinini dəyişdirib şirkə çağırdı. Və həmçinin Allah təala buyurur ki, və İmam Rəhiməllahu buyurur ki, və qala təala və la təkuna avval kafir bih. Həmçinin Allahı birinci küfr edən olmuyor. Yəni sanki İmam İbn Qeyyim Rəhiməllahu buyurur ki, birinci küfr edən də insanların insanların yəni o şirkindən və küfründən günah qazanır. Ve sonra Şeyh Rahim allah burukha, ey Rukiye Ey feyaktadibikum men ba'dakum feyakunu ithmu kufrihi aleykum ve kezalike hukmu men senne sünneten seyyi'aten fettubi'a aleyhâ Ve sonra Şeyh Rahim Allah-u Rukiye senin Allah-u Teala demek istiyor ki yani siz bu pis yolu özünüzden sonra koyarsınız. Yani Allah-u Teala'ya şerik koşmak yolunu. Ve insanlar sizden sonra Allah'a şerik koşarlar ve onlar sizin yani siz onların günahlarını taşıyarsınız. və həcminin peyğəmbər s.ə.nın sal hədisinə işarə elərək buyurur ki kim özündən sonra pis yol qoyarsa və insanlar o yola tab olarsa günahdan o yolu qoyana, o yolu düzəldənə bütün insanların günahı vardır. Və Cəmiət-i Tirmizi İmam Tirmizinin cəmisində Rəhimənullah buyurur ki Ən ibn Əbbas rəziyallahu anhuma an-nabiy sallallahu alayhi ve sellem. İbn Abbas radıyallahu teala rivayet olunur ki, Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki: "Yecî u el-maqtûlu bil qâtili yevm el-kiyame." Yani öldürülən insan onu öldürəni qiyamət günü gətirəcək. Musibətuhu ora səhibiyədir. Və kəkili, yəni saçının ön tərəfi və başı onun əlində olacaq. V awdâcuhu tashkhubadaman və onun üzü, gözü, bədəni qan fışqıracaq. Yəni bədənindən qan çıxacaq. Fəyəqul ya rabbi deyəcək ki, ey Rabbi, məsəl həzə. Bundan soruşcu fima qatelani? Nə üçün mən öldürldü? Fə zekərul İbn Abbas rəziyallahu anhə təvbetə və e, İbn Abbasdan soruşdular ki, onun tövbəsi varmı? Fətələ hādihil ayə İbn Abbas rəziyallahu bu ayəni oxudu ki, وَمَن يَقْتُلْ مُؤْمِنًا مُتَعَمِّدًا فَجَزَاؤُهُ جَهَنَّمُ خَالِدًا فِيهَا كَمَن يَبِيلُ بِغَيْرِ حَقٍّ غُنَاةً سُودًا يَقْتُلُ غُفْلَانًا غَيْرَ مُجْرِمٍ فَجَزَاؤُهُ جَهَنَّمُ وَنَذِيرٌ لِّلْكَافِرِينَ ثُمَّ قَالَ مَا نُسِخَتْ هَذِهِ الْآيَةُ وَلَا بُدِّلَتْ وَإِنَّ لَهُ تَوْبَةً بُآيَ أن هükmü düşməyib və nə bu ayə dəyişdirilməyib onun tövbəsi hardadır ki yəni o insana tövbə yoxdur Və bu barədə elməhləndən ixtilaf var. Bəzi elməhli bilə-bilə möminə öldürməyi, bilə-bilə möminə öldürməyi əbədi cəhənnəm əhlindən sayıb. Lakin səhih olan odur ki, Allah təala şirkdən başqa, şirkdən başqa bütün günahlara bağışlayacaq. İstədiyinə, istədiyin günaha bağışlayacaq. Və qala Tirmizi və hadisun hasən və Tirmizi demişdi ki, bu hədis yaxşı hədisdir. رسول شيخ رحمة الله برو شبه فيه ايضا النافع امش النافدا رواه لشيء نظر عبد الله ابن عمر رضي الله عنه يوما الى الكعبه عبد الله ابن عمر رضي الله عنه رضي الله عنهما الله من ذاتسندن راضي olsun عبد الله ابن عمر bir gün Kabe'ye baktı feqale dedi ki feqala majdik şima a'zamuki wa a'zam hurmatuk sen Yəni sən necə əzəmətlisən. Yəni Kəbəyə baxaraq deyildi ki, məаzаmuki və аzаmə hürmətuki. Sən necə də əzəmətlisən və sənin Allah qatında hörmətini necə əzəmətlidir. Yəni Kəbə evi mu'min və inda llahi аzаmə hürmətəm miki. Lakin möminin Allah qatında ona hörməti səndən daha üstündür. Yəni mömini öldürmək, onun qanını tökmək Allah qatında Kəbənin dağılmasından daha üstündür. Möminin qanı daha əfsəldir. Ona görə Peyğəmbər sallallahu alayhi ve sellem buyurdu ki, Kəbəni daş-daş. Yəni yəni daş-daş dağıtmaq bir möminə öldürməkdən Allah qatında daha yüngüldür. Yəni möminin ölümü Allah qatında daha əzəmətlidir. Və deyir ki, "Vəl-möminu indallahi a'zamu hurmatam mink." Möminin hürməti isə sənin yanında Kəbə, yəni sənə nisbətdə Allah qatında daha Hörmətlidir. Baxmayaraq ki, Kəbə müsəlmanların qibləsidir. Lakin möminin e, e, canı, möminin nəfsi Allah qatında hörmətlidir. Daha hörmətlidir. Və sonra Şeyx Rəhmanullah buca qala hadisun hasən. Həmçinin demişdi ki, bu hədis həsəndir. Və fi sahih al-Buxari həmçinin Buxari rivayet etdiyi hədisdə en Cündib bin qala avvelu man yantunu avvelu ma yantunu min al-insani batnü İnsanın ən birinci iylənən yeri qarnı olacaqdır. Fa man istata amikum alla yaqula illa tayyiba felyefal. Sizlərdən kimsə ancaq halal yeyə bilirsə yesin. Yəni sizdən kimsə ancaq halal yemək bacarırsa ancaq halal yesin. Fa man istata alla yahula baynahu wa baynal jannati mil'u kaffin min dami min damin ahraqahu felyefal. Və sizlərdən kimsə bacarırsa ki, cənnətlə onun arasına insan qanı girməsin çalışsın ki ələsin, yəni çalışsın ki onunla cənnət arasına insan qanı girməsin. Yəni insanların qanı, insanların haqqı girməsin arasına və ola bilər ki, cənnətə getmə yolunu bağlasın yəni kim bacarırsa qarnını toxutsun, yəni qarnını halalla toxutsun və kim bacarırsa, yəni cənnətlə öz arasına insan qanı salmasın. Yəni insan ölümü, insan qətli salmasın fi sahihi həmçinin səhifədə gəlib ki Əbu İbn Ömar rəziyallahu anh qal, qaldı Qalə Rasulullah sallallahu əleyhi və səlləm la yazalu lmu'minu fi fushatin min dinihi ma lam yusib daman harama Mümin peyğəmbər sallallahu əleyhi və səlləm bu ki mümin yəni bütün işlərində dünya işlərində və dinində əsasən genişliyi içindədir, rahatlıq içindədir, nə qədər ki əlin qana bulamayıb, nə qədər ki əlin haram qala أرام كنا بنبلام يب، همشينين في غنبر صلى الله عليه وسلم شيخ بوش رحمة الله وذكر البخاري أيضا عن ابن عمر رضي الله عنه قال همشين عمر بن عبد الله ابن عمر رضي الله عنه بخاري روايته نبوورش هو همشين بوش رحمة الله من, ورط... من ورطات الأمور التي لا مخرج لمن أوقع نفسه فيها سفك الدم الحرام بغير حلة إنسان يعني أجنحة خلصها لا saldığı ən belə çətin bir iş, yəni haram olan, ona halal olmayan bir nəfs öldürməsidir. Yəni insanın özünü çıxılmaz bir hala salması Allah qabağında və həmçinin qiyamət gün Allahın üzründə özünü çıxılmaz bir hala saldığı ən pis şey insan öldürməsidir. Hansı ki ona haramdır. İnsan öldürmək haramdır. Və burada bura daxil intihar özünü öldürmək də. Özünü öldürmək də yəni insan öz canına qıymasıdır və bu da haramdır. Peyğəmbər sallallahu əleyhi və səlləm və bizim dinimiz ümmətlə İslam qadağan edib insan özünü öldürməsin. Və hətta şəriətimiz icazə verir ki o kəs ki özünü öldürüb hörmətli insanlar onun cənazəsində iştirak edəməsinlər. Hətta insanlara ibrət olsun deyə. Və həmin şeyx Rəhiməllahu bürücü və fi əs-səhihin Anabi Hurayra radıyallahu ta'ala yerfa'u hemçinin Ee Abu Hurayra radıyallahu an kana hadiste buyurdu şu Sibabul Müslimi Müslümanı söymek fasiqliktir. Ve katalehu küfrün ve onu öldürmek ise küfürdür. Ve Müslmanı öldürmek küfürdür. Onu söymek de fasiqliktir. hamsinin Şeyh Rəhiməllahu bərəkə və fi himə ayda həmsinin Buxara və Müslim də gər rivayətdə anhu sallallahu alayhi və sallam Allah rəsulundan gələr rivayətdə buyurur şulə tərciəu bədi küffarən yədribu bədukum riqabe bəz. Məndən sonra kəfirlər kimi bir-birinizin boynunu vurmayın. Yəni bir-birinizi öldürməyin. Və peyğəmbər sallallahu əleyhi və sallam buyurur, yəni göstərmək istəyir ki, bu cür biri-birinin möminin bir-birinə öldürməsi haqsız yerə ə e, bu kafirlərə bənzəmək idi və bu küfrdür. Sual yarana bilər ki, haqsız yerə bəs haqlı öldürmək nə demək idi? Haqlı öldürmək o demək idi ki, məhkəmədə hakimin qərarı ilə hakimin tətbiq etdiyi cəza ilə. Buna da qisas deyirlər. Və bu yalnız hakimin verdiyi qərardan sonra olur. Və insanların öz başına bu şeyləri eləmələri cinayətdir. Cinayətdir. Əsura Şeyxə Rahiməllahu buruşu və sahihəl-Buxari onhu sallallahu alayhi və sallam qald Allah rəsulullah sallallahu alayhi və sallam Buxari rivayətində buru ki mən qatələ muahədan ləm ləm yurih rahatəl-cənnə kim yəni bir eee yəni zimmi əhlindən birini zimmi əhl odur ki kafirdir və ya başqa dövlətdə yaşayan birisidir bizlə əhd bağlayır, gəlir bizim dövlətimizdə qalır. Onu öldürmək. Kim onu öldürərsə, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu küt cənnətini iyin duymaz. وَإِنَّ رِيحَهَا لَيُوجَدُ مِنْ مَسِيرَتِهِ أَرْبَعِينَ عَامًا. Cənnətin iyisini 40 illik yoldan hissələmək olar. Lakin bu cür əməl eləyən əhd alıb ölkəyə daxil olan zim məhdi olan birisini öldürmək, hətta kafir olsa belə öldürmək cəhənnəmin cənnətin iyisini, cənnətin iyisini insana haram edir. O, iyi ki 40 illik yoldan, 40 illik yoldan insan ona iyisini hiss edə bilər. Subhanallah. Və gör nəcə əzəmətli bir günahdır ki, insana bu cür e, cəza gətizdirir. Və sonra Şəx rahmanullah buyurur ki, "Hazi hukubatu qatili adu billahi iza kana fi ahdihi" və amanəti. Qadir ki, bu Allahın düşmənini öldürməyi də olan bir cəzadır. Hansı ki, onun sənlə əhdi və sənə sənlə əminamanlığı var idi. Yəni səndən əhd almışdı ki, gəlsən sənin yaşadığın yerə və sonra izaza vermişdi. Və gələndən sonra onu öldürmək e, sanki, yəni cəhənnəmin isini, cənnətin isini e, duymamaq dərəcəsinə peyğəmbər sallallahu əleyhi və səlləm çatdırmışdı və o cənnət ki, onun isiyi ə e, qırx illik yoldan bilinir, hiss olunur. Və sonra Şeyx Rəhiməllahu buyurdu ki, "Fə keyfa uqubatu qatila abdihi l-mu'min?" Bəs onun mömin qulunu öldürənin günahı necədir bəs? Cəzası necədir bəs? "Wa idha kanati, idha kanati imra'atun qad dakhalatin-nar fi hirrah tabasatha hatta hə matat ju'an wa 'atasha." Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər vermişdi ki, bir qadın cəhənnəmə girəcək pişiyə həbs elədiyinə görə, pişiyə yemək vermədiyinə görə və onu aclıqdan və susuzluqdan öldürdüyünə görə. Fəraəun nəbi Yusulallahu alayhi və sallamə finnar. Allah təal Allah rəsulü sallallahu alayhi və sallam o qadını cəhənnəmdə görmüşdü. Fəhirratu taxtişuha hə fi vejhəha və sadrəha. Və həmin pişik şey, peyğəmbər sallallahu alayhi və sallam görür ki, o qadının sinəsini və üzünü cırmaq cırmaqlayır. Fə keyfa uqubatī Kifə uqubatü men habasə müminən hattə mətə bi ghayri jürmin. Yəni müəmini həbs elayıb heç bir günahı olmadan müəmini həbs edib öldürənin günahı necə olacaq bəs? Əgərlərin pişiyi öldürən, yəni heyvanı öldürən insanın günahı cəhənnəmdirsə, əzabı cəhənnəmdirsə, o zaman müəminin müəmini həbs edib öldürənin günahıdır. Və fi bəzi sünnən və bəzi sünnələrdə gəlmişdi ki, anhu sallallahu alayhi və sallam Allah rəsul sallallahu alayhi və sallam buyurdu şu lazvalu dunya ehvan u inda llahi min qatli mu'minin bi ghayri haqqin dunyanin dağılması dünyanın yox olması Allah qatında daha yüngüldür ki nəinki bir möminin haqsız yerə öldürülməsi və bu şeyx rəhimullah bu babı bu rivayetlə bitirdi bu rivayet ki imam tirimiz və nəsayr vaat etmişdi və e, biz elhamdullah müvəffəq olduq bunu oxumağa Allah təala bizdən qəbul eləsin, Allah təala yardım eləsin. Ee, i̇nşallah gələndəstərimizdə növbəti babları oxuyarıq. Allahdan istəyirəm ki Allah təala şeyxə rəhmləsin, həmsinə oxuyana və eşidənlərə assalamualeykum və rahmetullahı və bərəkətu.